Siz de hiss eləmişsiniz ki, son 10 gündə mən video blokları çox az çəkirəm. Bunun çox sadə səbəbi var. Səbəb bundan ibarətdir ki, mən rayona, bölgələrə getmişdim. Bölgələrə gedəndə iş yoldaşlarımızla, korporativ olaraq Zaqatala və Qax bölgəsinə getmişdik. Orada mən bir gün qaldım və o bir gün qaldığım gündə, gündən sonra Mingəçevirə qayıtdım. Oradan gəldim Bakıya və özümü çox pis hiss edirəm. 4 gündür ki, sözün tam mənasında mən tərpənə bilmirəm. Niyə tərpənə bilmirəm? Boyun ağrılarım var, boyun ağrılarım çiynimə verir. Kimlərsə deyir ki, kondisionerin altında qalmışam, kimlərsə deyir ki, soyuq su içmişəm, kimlərsə deyir ki, qalx iri suda istidən soyuğa düşmüşəm, kimlərsə deyir ki, sinir, nervlənmişəm və s. Nə olduğunu özümdə bilmirəm. Ancaq bir şeydən əminəm ki, bu 4 gün ərzində mənim boynumun ağrısı mənim 35 illik həyatım boyu dadmadığım ağrı idi. Hətta elə gecə oldu ki, mən o gecə ağrıdan yata bilmədim və özümün özümə gülməyim gəldi. Özümün özümə gülməyim gəldi ki, ay Allah, mən bu ağrıların qarşısında bu qədər mi acizəm? Mən bu xəstəliyin qarşısında bu qədər mi acizəm ki, mən hiss eləyirəm ki, mənim yuxum tökülür, ancaq mən yata bilmirəm, çünki boynum ağrıyır. Bunu düşünə-düşünə, bu arada bunu düşünə-düşünə, burada bir dənə yer ayırıb deyim ki, mən hesab eləyirəm ki, İlusu və Zaqatala, bunlar bir regionda da belə deyək, Azərbaycanda ən innovativ, ən kreativ adamların vətənidir. Mən sözün tam mənasında deyirəm ki, Azərbaycanda ha vaxtsa Tesla yaradılsa, mən əminəm ki, onun vətəni ya olacaqdır Zaqatala, ya olacaq İlusu. Nəysə, buradan oradakı olan bütün dostlara salam söyləyirəm, keçirəm əsas mövzuya. Deməli, bu xəstəlik günlərində, bu 4-5 gündə, indi biraz özümü yaxşı hiss edirəm, şükür Allah. Bu 4 gün, bu yaxşı hiss edirəm olmaya da ki, boynumu tərpədə bilirəm. 4-5 gün ərzində inanın ki, boynumu tərpədə bilmirdim. Bu 4-5 gün ərzində düşündüm ki, əslində bu xəstəlik biz danışırıq, ancaq xəstəlik insan həyatına xeyirdir. Başqa sözü desək, xəstəlik bizim pis əməllərimizin nəticəsidir. Xəstəlik bizim buraxdığımız səhvlərin nəticəsidir. Və biz xəstələndikcə bizim səhv əməllərimiz bizim gözümüzdən düşür, doğruları xəstəlik təbliğ edir. Başqa sözü desək, xəstəlik olmasa, biz öz həyatımızda, real həyatda da, tərk dünya olmadan başa düşməyəcəyik ki, hansı addımları eləmək olar, hansı addımları eləmək olar. Bir növ xəstəlik bizə sözün yaxşı mənasında zərbə vurur ki, bax, Aylkin, filan vaxtı filan şeyi sən filan cür eləməsəydin, sənin boynun ağrımayacaqdı. Bu arada boyun dediniz, yenə boynum ağrıdır. Bir sözlə, mən hesab edirəm ki, xəstəlik əslində bizə xeyirdir. Və xəstəliyə müqavimət göstərmək lazım deyil. Sadəcə xəstələndiyimiz anda biz oturub sakit beyinlə düşünməliyik ki, hə, mən xəstələndim. Bax, mənim bədənim əzab çəkir. Deməli, mənim hardasa səhvim var. Mən sinirlənmişəmsə, əsəbləşmişəm də, o da sinir xəstəliyi yaradır. O da adama, bilirsiniz də, ən böyük xəstəliklər adətən iki şeydən doğur. Bir hərəkətsizlik, bir də ki, əsəb. Əslində, hərəkətsizlik əsəb gətirir. Mən bunların ikisinin arasında hərəkətsizliyə daha çox aksent eləmək istəyirəm. Çünki insan tənbəl olanda, insan ətrafında nailiyyət əldə edənlərə baxır və paxıllığı tutur. Paxıllığı tutduğu zaman da o sinir əsəb keçirir və o da onun orqanizminə təsir edir. Başqa sözlə desək, mən hesab edirəm ki, burada sinirdən, əsəbdən söhbətləri qoyub kənara demək istəyirəm ki, xəstəlik bizi müsbət əməllərə doğru təşviq edir. Xəstəlik olmasa, biz elə bu dünyada pis-pis əməlləri edərik və xəstəlik bir növ isti nöqtə kimi bizi tam yanmaqdan qoruyur. İnsanın əli isti şeyə dəyəndə tez əlini çəkir də. Niyə görə? Çünki bizim hissiyyatımız var da. O hissiyyat bizə deyir ki, əlin yana bilər. O nöqtəyi nəzərindən xəstəlik də bizə deyir ki, ilkin, bunu eləmə, bunu eləsən, sənin daha böyük çətinliklərin ola bilər. Mən sizin hər birinizə uzun ömür arzulayıram. Mən arzu edirəm ki, sizin xəstəlikləriniz sizi daim güldürsün. Sizin xəstəlikləriniz sizə yaxşı qalxan rolunda oynasın. Və sizin səhvləriniz yalnız qısa müddətli, tez sağala biləcək xəstəliklərlə sizə görsədilsin, sizin qarşınıza çıxsın, ifadə edilsin.
Uğurlar arzulayıram. Həkimlər, zadlar yaxşı şeydirlər. Ancaq inanın ki, ən mükəmməl həkim insanın özüdür. Bu arada onu da deyim. Xəstələnən kimi, 4-5 gündə tərpənə bilməyən kimi, birinci atdığım addım YouTube-də, savadlı adamlar YouTube deyirlər də, YouTube-də girib öz xəstəliyimi araşdırma oldu. Ən böyük həkim insanın özüdür. Uğurlar arzulayıram, az xəstələnin, daha doğrusu xəstələnin, ancaq hər xəstəlikdən nəticə çıxarın və tez sağ olun. Uğurlar, çox sağ olun.